sabahınız xeyir olsun. Rilaya Hüseynzadə idi, əziz tamaşaçılar. Bakı küləyidir. Əyləşin, Bakı küləyidir. Rilaya Zəfər Masa əyləşin. Olmuş növbəti bir mahnı, buyurun. Qəşəng mahnıydı, mən çox bəyəndim. Çox sağ olunuz, dostlar. Yeni layihədə, Rilaya? Bəli, təxminən bir ay bundan qabaq. Yenidir, kriplə qəşəng idi. Uğurlu olsun, xeyirli olsun. Çox şadım, təşəkkür. Rilayanı tamaşaçılar niyə tanıyır? Bəli. Amma tanımayanlar da var. Gəlin biz bunu etiraf edək. Biz bugün Rilaya ilə həm tanış olacaq özündən, həm onun yaradıcılığından. Qoy tanımayanlar da tanısın, bu istedadlı gənc xanımı daha da sevsin. Bəli. Biz sizi Eurovision'dan tanıyırıq. Siz orada qatılmışsınız, amma niyəsə sona qədər mübarizə aparmadınız? Seçim turlarında xatırlayırsan da Rilaya. Bəli, bir neçə il mən qatılmışam, amma təəssüf ki, hələ alınmadı. İnşallah gələcəkdə, bəlkə. Var ümumiyyətlə planda başqa yarışmalara qatılmaq? Yox, ancaq öz proyektlərim. Yarışmalarınızdan? Bəli. Layihələr. Layihələr eləmək istəyərdim. Amma konkurslarda... Siz yarışmalara daha qatılmaq istəmirsiniz? Hələ bilmirəm, bəlkə gələcəkdə. Nə oluyor? Bax, Çingiz Mustafayev elə ilk dəfə, ilk qatılmışdı. Uzun illərdən sonra getdi. Dilarə, Dihaş. Demək olar, bütün iştirakçılar zamanında bu heç kim ilk dəfədən yəni bir vəsiqə qazanmamışdı. Bir dənə Eldar Nigar, çünki o birinci dəfə idi, açıq şəkildə keçirilirdi. Niyə belə təsəvvəsləmişdim, Rilaya? Mənim üçün ən vacib öz mahnılarım necə deyim, Azərbaycanın tarixində öz mahnılarım... Azərbaycan tarixində, musiqi sahəsində öz mahnılarınızı yadda qalmaq istəyirsiniz. Bəli, bəli. Bu mənim ən vacib məqsədimdir. Bu birinci. İkincisi, Eurovision barədə mən bilirsiniz hansı il gözləyirəm qalib olmaq. Ancaq qalib olmaq. Ona görə... Onun üçün də çalışmaq lazımdır. Amma Rilaya həqiqətdən danışsa çalışır. Çalışır, çox çalışır həm də. Ümumiyyətlə, sizin ixtisasınız nədir? Mənim adım. İxtisasınız? İxtisasım. Hansı universiteti bitirir? İkinci təhsilim var. Birinci təhsilim Hüquq Fakültəsi. Bakı Dövlət Universiteti qutarmışam. Bu çoxdan olub. Amma gəncsiz, yəni çoxdan olsa da. Və ikincisi incəsənəti qutarmışam bu ildə. Bu il? Bəli. Hansı fakültə? Estrada fakültəsi. Estrada musiqi, aktorluq var, bir də orada estrada rejissorluq var. Vokal. Vokal. Bir də mən sizə soruşam, siz mənə dediniz ki, adım, deyəsən adınız əslində başqa bir adı. Mənim adım Valeri Hüseynzadı və təxminən 5 il bundan qabaq biz Zəhrə Bədəlbeyli ilə işləmişik, başlamışıq mənim musiqi kariyerim və belə fikirləşdik ki, Valeri belə mühəni artıq var. Olsun Rilaya. Olsun Rilaya. Bəli, Rilaya siz bilirsiniz biz necə yaratmışıq. Mənim adımdan. Biz sadəcə Valeriyanın hərfləri dəyişmişik və Rilaya... Allah, yaraşır. Gözəl artı, sənəcə Rilaya yaraşır. Elə bizim bu studiyaya da yaraşır. Yeganə ifaçıdır Rilaya adında, bəli. Növbəti mahnını eşitək sizdən. Buyursun mərkəzə Rilaya. Növbəti ifan təqdim etsin. Danışmağı elə də sevmir, ona görə qələsən. Buyur.